1990-cı ilin qanlı yanvarı göstərdi ki, Heydər Əliyevin məkirli hücumlar üçün hədəf seçilməsinin əsas səbəbi Azərbaycanı sarsıtmaq, xalqımızın başına faciələr gətirməkdən ibarət imiş. Heydər Əliyev belə Moskvanın özündəcə bu qanlı əmələ etiraz elədi. Azərbaycanın Moskvadakı nümayəndəliyinə gəldi. Bu çətin günlərdə Azərbaycanla, canından artıq sevdiyi xalqı ilə birlikdə olduğunu dedi. Özünün, doğmalarının həyatını təhlükə altına ataraq ittifaq rəhbərliyini ittiham elədi. Bu çıxış Qrimildəki fürsətçilərə yeni bir siqnal idi. Heydər Əliyevin həyatına real təhlükə yarandı. Я прошу постоянного представителя Азербайджана в Москве довести мои слова, мою скорбь, мое соболезнование азербайджанскому народу. Я, к сожалению, другой возможности сейчас не имею. Теперь, что касается событий, которые произошли в Азербайджане. Я их считаю антиправными, антидемократичными, полностью противоречащими принципам гуманизма и принципам, провозглашенным о строительстве в нашей стране правового государства. Ulu Öndər bütün maniyələri dəf edərək 1990-cı il iyulun 22-sində Azərbaycana, göz açdığı məkana, qədim Naxçıvan torpağına qayıtdı. Həmin dövrdə Azərbaycanın bütün bölgələrində problemlər yaşansa da, Naxçıvan Muxtar Respublikası daha çətin, ağır və acınacaqlı vəziyyətdə idi. Muxtar Respublika demək olar ki, Bakıdakı rəhbərlik tərəfindən tamamilə unudulmuş, hər an mövcudluğunu itirmək təhlükəsi ilə üz-üzə qalmışdı. Belə bir şəraitdə Heydər Əliyev Naxçıvandan bütün Azərbaycanın qurtuluş mücadiləsinə qalxdı. Ağlasığmaz dərəcədə ağır olan bu mürəkkəb tarixi şəraitdə Heydər Əliyev özünün yeganə silahı ilə misilsiz siyasi dühası və dövlət müdrikliyi sayəsində Naxçıvan cəmaatının mübarizliyinə, əzimkarlığına arxalandı. 1991-ci il sentyabrın 3-də Naxçıvan Ali Məclisinin sədri seçilən Heydər Əliyevin bu fəaliyyət dövründə ictimai, siyasi və sosial-iqtisadi baxımdan müstəqillik uğrunda mübarizə tariximizin önəmli bir səhifəsidir. Heydər Əliyev milli dövlətçilik ənənələrimizin dirçəldilməsi yolunda bütün Azərbaycan üçün nümunə olacaq tarixi qərarlar qəbul etdi. Muxtar Respublikanın adından Sovet Sosialist sözləri çıxarıldı, Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olundu. 1990-cı ilin 19-20 yanvar faciəsinə siyasi qiymət verildi. Bunlardan əlavə Naxçıvan əhalisinin SSR-nin saxlanılması barədə referendumda iştirakdan imtina etməsi, Muxtar Respublika ərazisində Kommunist Partiyası yerli orqanlarının fəaliyyətinin dayandırılması, 31 dekabr gününün Dünya Azərbaycanlılarının Həmrəylik günü elan olunması, Naxçıvanda amansız hərbi iqtisadi blokada şəraitində vətən torpağının düşməndən qorunub saxlanması bu böyük insanın gecəli-gündüzlü gərgin fəaliyyətinin nəticəsi idi. Azərbaycan-Türkiyə əlaqələrinin inkişafında və Naxçıvanın iqtisadi blokadasının yarılmasında 1992-ci il may ayının 28-də Sədərək Dilucu körpüsünün açılışı mühüm addım idi. Türkiyənin baş naziri Süleyman Dəmirəlin də iştirak etdiyi həmin tədbir çox mühüm hadisə idi. Bu körpü iki qardaş xalqın uzun illər bir-birinə qovuşmaq arzusunu gerçəkləşdirdiyindən xalq arasında ümid körpüsü, həsrət körpüsü adlandırılmışdı.